Vətəndaş Lələyev İbrahim Mirqasımov adına Respublika Klinik Xəstəxanasında xəstə bacısının baxımsız vəziyyətdə olduğu üçün sözü gedən xəstəxananın qarşısında etirazını bildirib. Vətəndaş iddia edir ki, bacısı 3 gün öncə Ağdaşdan təcili yardımla Cavadzadə adına uroloji xəstəxanaya gətirilib. Lakin geç saatlarda olduğu üçün qəbul edilməyərək Respublika Klinik Xəstəxanasına yönləndirilib. O bildirir ki, burada xəstəyə yaxşı baxılmır. Böyrəklərinin problemlərinə, şişməsinə görə təyinatı üzrə sistem qoyulması, böyrəklərin boşaldılması və s. proseslər həyata keçirilmir. Təfərrüatlar video reportajda. Lələyev İbrahim Qudrətoğlu Ağdaş rayonu. Ağdaşdan gəlmiş. Demek bizi sayfanı getirirler buraya. Niye? Gönderişten bize yazıflar. Demek Cavadzadə adına uroloji xəstəxanaya. Gönderişimiz elimizde. Her şey sənəd qaydasındadır. Orada kimse kapıcı olub, ya kim olub bilmir, axıran olub. Açıb, baxıb boylanıb xəstəmizə deyib ki, ikiye kimi qəbul edirik. Mümkün de öyle aparın. Ne kadar yalvar yaxa xeyir olmuyor. Biz de orada olmamışıq. Yani götürüp gəliblər buraya. Buraya gələndən sonra 3 gündür buradadır, heç bir müdaxilə yoxdur. Börək dalbada şişir dayanmadan, bugün onlar, savaqlar bilmirəm, İraq olsun. Yəni bu, Lələyeva, Hacıyeva Gülbəniz, Qudrət qızı. Siz onun nəyi olur? Mənim onun qardaşıyam. Nə deyirlər sizə burada? Bizə demək olar, heç nə demirlər. Ancaq elə belə gözlürlər, demək olar ki, bəlkə ölsün, görəndürək, morqa qoyaq, maşına göndərək. Ağrı kəsici vururlar ki, səsi çıxmasın, qalsın orada. Elə belə bəlkə bir dəsə sistem də qoyublar. Bunun təyinatı üzrə eləmirlər heç nə. Təyinatı üzrə odur ki, böyrək boşalmalıdır, orada nə sistem qoyulmalıdır, sistem qoyulmalıdır, nəsə. Belə qoyulmalıdır. Bizə orada deyək ki, gündəlik daha bu dejurn həkim deyək, yoxsa gündüzlər olan həkimə hansı bu adına deyirlər, bilmirəm. Deyir ki, mən vallahi bilmirəm, mənə deyirlər, onu eləyirəm. O yaxşı, sən bilmirsənsə bizim xəstəmiz buna nə gəzir? Bax, bizim xəstəmizin səhə adiyyatı yoxsa, sən ona heç nə eləyəm. Deyir ki, bizə ya şərait var, ona nəsə eləməyə, ya bir şey var. Heç nəyləri yoxdur, yalandan saxlayırlar, yanlarına girə bilmirik. Reanimasiyaya yerləşdiriblər. Reanimasiyada deməli, heç kim girə bilmir, axrana var. Giriş çıxış yoxdur, xəbərimiz yoxdur. Telefonla danışmağa qoymurlar. Xəstəmizin halından xəbər tuta bilmirik, yemək yeyə bilmir. Yəni elə vəziyyət yaranıb ki, biz belə əlacımız yoxdur. Bəzi sizə müraciət edirəm ki, gələsiz ictimailəşdirilsiniz ki, bunlar bəlkə bir insafa gələ, bizə kömək eləyələr. Buradan göndərmək mən istəyirəm ki, bizi təyinat üzrə yazılıb göndərdiyi yerə göndərsinlər uroloji Cavadzadədə. Cavadzadədə uroloji xəstə. Orada kimsə açıqdır, bilmirəm vallahi. Orada açıq qapını o qapıçı deyil, kim olub? Açıb baxıb göndərsin bizlik də olur. Yaxınlaşaq, gəlin. Bəli, bax bizim neçə vaxtı dünən də söz verdilər ki, sabah gələcək həll eləyərik işinizi, yəni ki, göndəriş yazarıq, nə ara. İndi deyirlər ki, biz göndəriş yazmırıq, özünüz götürün, apara bilsə, aparın harasa və yaxud demək olar ki, belə deyirlər ki, rəsmi intimna eləyin bizdən. Xəstəyiniz ölsə də, qalsa da, yəni bizlik də olur. Gəyək ki, siz müalicədən imtihan eləmişsiniz, halbuki heç bir müalicə getmir. Müalicə demək olar ki, ancaq bunların ki, ağrı kəsicidir. Təyinatı... Nə vururlar ona, bilmirsiniz? Valla adını demirlər, hansı ki orada qeyd olmalıdır ki, nə vurulur, nə vurulur, hamısını qeyd olmalıdır. Heç bir şeydən xəbərimiz yoxdur, elə bir gestapodur, hər şey bağlı, qapı da arxasında həll olur. Demək olar ki, bicanə, həkim orada var, demək adı, adı nə idi? Mahir həkim Mavindir. Ulduz, Ulduz xanım. Ulduz xanım demək olar ki, orada nə işlə məşğul bilinmir. Telefonumuza cavab vermir. Xəstənin yanında imkan yaratmır danışmağa. Orada uroloji, oradan kimsə gəlibdir, uroloji həkim var. Gəlib bizə baxıbdır, güya ki, o gəlib, dünən onunla danışdım. Gəlib güya müalicəyə də, nəsə baxas, təyinat verəsi, güya danışıb, göndərməliydilər ki, güya bu adam baxacaqdı. Bizdə həm də deyir ki, stensat qoyulmalıdır ona. Dünən mən baxmışam, axarında, siri axarında 7 ml daş var. Ona görə bu qan zad da gəlir də bu xəstədən. Ona görə ola bilər ki, unluqdur. Hansı ki, mən özüm böyrək xəstəsiyəm, uzun müddətli böyrəkdən əziyyət çəkirəm. Yəni, bilirəm bu problemlər nətər orada, bu qan axması. İndi dünən ki, sözünü inkar edir. Deyir ki, başqa problemdir, böyründə, nə bilim, damar partlayıb, nə olur. Yəni, deyirəm ki, yaxşı, siz onu tutaq ki, mənə göndərir ki, təzədən gedin KT-yə elətdirin. Belə, KT-yə siftə... Bəs pul
istəyirlər? Rüşvət zaten istəyən olmayıb, amma elə rüşvətdən betərdir bu. Baxmamaq nə deməkdir? Sən dövlət xəstəxanasısan, baxmırsan, heç dinləmirsən. Özün də orada gizlətmirsən xəstəmizi, ölməyinizi gözləyir, ölməyin gözləyirlər. Ölsün sonra gəlin aparın, 1-2-300 manat da verin, maşınımız yoxdursa maşınızla göndərək sizin xəstəmizi. Bu 2-3 ildir bu, bu da bunun oğludur. Neçə ildir bu əziyyət çəkirlər. Yəni pis yaxşı müalicə elətdirik da, indi ximiya da elətdirmişik. Apres elətdirmişik, hər şey. Buradan biz istəyirik ki, bizim xəstəmizi sağ salamat, hələ ki ölməyib. Gələsinlər bu təyinatdan, göndərişdən, rəsmi olanla, abratla göndərsinlər, ora onlar tez qəbul etsinlər, həkimə, xəstəmizə müalicə eləsinlər, bəli, müdaxilə olunsun. Burada heç kim heç nə tanımır, heç kim heç kimə cavab deyək də ölür. Heç kim heç kimin gəl telefonunu bilir. Siz tələb eləyin də. Mən ora keçə bilmərəm. Burada siz tələ, mən mətbuat işçisiyəm. Vəsiqəm burdadır. Baş həkimin yanında olmuşam. Müdaxilə eləmə. Canlı yayımdasan, vəsiqəm burdadır. Vəsiqənizə baxın. Baxarsan. Canlı yayımdayam, müdaxilə eləmə. Canlı yayımdayam, müdaxilə eləmə. Müdaxilə eləmirəm. Daxili İşlər Nazirliyinə müraciət eləyəcəm. Vətəndaş çağırıb gəlmişəm. Bəli, buyurun. Dəvət edə bilərsiniz. Sizin vəsiqənizə baxın, onun sözləşiniz görün. Vətəndaşın haqqını hələ tələbinə qulaq asın. Siz indi gəlmisiniz, mən çoxdan qulaq asmışam. Arifə xan, reportyor info. Almıram, vəsiqənizi almıram. Baxın dedim, Arifə xanım. Baxın, reportyor info Arifə xan. Canlı yayında sorusda. Biz belə qalmışıq burada, səryanlar olmuşuq tüm günü. Bax, zəng edir, həkim gəlir, cavab vermir demək olar ki. Bizim telefonumuzu tanıyır nömrəni, cavab vermir nömrəmizə. Bu nə deməkdir? Bax, biz nə qaraq, kimə müraciət edir? Xəstənin yanına bıraxmırlar, reanimasiyada xəstə. Xəstənin yanına bıraxsalar nə var idi? Bir dərdini bilərdik ki, sənin nə deyirlər, nə qarırlar. Ancaq ağrı kəsici vurulur. Ağrı kəsici ilə bu sidi, məsələn, yollarını təmizləmək olar. Böyrək gündən günə şişir, qapqara qaralıbdır. Deyir ki, sizin xəstədir, onkoloji xəstədir. Onkoloji xəstədən müalicə alınır da bu. Bizə lazım uroloji problemi müalicə olsun. Eləyə bilmirsiniz. Bizim tələbimiz ki, buradan rəsmi şəkildə genel təyinatı ilə aparatını göndərsinlər. Çünki burada heç bir şəraitləri öz dilinə görə yoxdur. Demək, ya stent qoya bilirlər, ya onu oradan xaric eləyə bilirlər, heç nə eləyə bilmirlər. Yalandan burada yatızdırırlar ki, ölsün, götürün aparın. Bu deməkdir. Biz pis yaxşı indi bura kimi yatırmışıq. Da bu uroloji problemi həll olmaq üçün Davasadəyə yazdırmışdır. Niyə görə gəlib bura yatmalıdır? Burada da ancaq ən ağır xəstələr gəlir ki, bugün vot-vot öləcəkdir, sabah bugün. Bilmək olmaz. 4 dənə dünən gözümüzün qabağında buradan meyit çıxıbdı. Dünən 4 dənə meyit çıxıb. O da bu müalicə ilə zaten bağlı psixoloji problemlər yaranır. Yanında görür ki, bugün biri getdi, sabah biri getdi. O da daha da pisləşir. Xahiş edirəm bunu ictimai etsin. Hamı görsün ki, burada vəziyyət nətərdir. Burada demək olar ki, öz başlanlıqdır. Həkim sənə qulaq asmır, yaxın durmur. Mən məsələn yadıma düşürlər deyirəm. Bax, dünənlərin biz tələb eləyəndən sonra, şey eləyəndən sonra gətiriblər bizə, göndəriblər öz pulumuzdan ki, gedin kreatin orada sidiyin şeyini yoxladın, qanını. Nə qədər, qıraqda nə qədər? 7 manat. Hələ ki, tək onu göndərir. Sonra gəlir ki, yəni o dializlik də ölür. Dializlik yaxşı da ölürsə, sənin şəraitin yoxsa, bura niyə saxlayırsan? Niyə bizə söz verib eləmirsən, göndərmirsən? Xəstəmiz bura ölməlidir. Niyə ölsün ki bura? Sənin məsuliyyətsizliyə görə mənim bacım burada ölməlidir. Eləyənmirsən, bacarmırsan. Elə qocanlı açıq qalsın, müdaxilə eləməsin. Müdaxilə eləməsin. Bacarmırsan. Əlinizi vursan, canlı yanında bax, daxili işlər nazirliyinə müraciət eləyəcək. Bacarmırsan. Bu onsuz da bacarmırlar. Bunlar deyir ki, bizim heç bir şəraitimiz, avadanlığımız yoxdur. Hal-hazırda mənə müdaxilə eləmək istəyirdilər. Sadəcə olaraq canlı yayım olduğu üçün hörmətli izləyicilər müdaxilə eləyə bilmədilər. İndi sizin şikayətinizi biz canlı yayımda verdik. Başqa tələbiniz nədir? Tələbimiz o ki, təcili şəkildə bizim təyinatımızda o göndərişimiz yazılsın. Düzgün baxılsın. Baxılsın və bizi buradan uzaqlaşdırılsın. Da burada heç bir kömək yoxdur bizə, ancaq buradan ölüm gözləyirik. Burada başqa bizə kömək yoxdur. Çünki hələ öz işindədir. Burada yəni kimsə bizim deməsək ki, xəstənin vəziyyəti belədir, ya müayinə eləmirlər, ya müalicə eləmirlər.
bu oğludur. Danışdım ben, mən bilmədiklərimi bəzisini. Bəzisini bu bilim mən. Mən Fərid Hacıyev, xəstənin oğluyam. Nədir problem? Bildik problemi. Problem dayımla, dayımın danışdığı kimidir, eyni problemdir. Xahiş edirəm, müdaxilə eləməyin. Xahiş edirəm, müdaxilə eləməyin. Xahiş edirəm, müdaxilə eləməyin. Müdaxilə eləməyin. Müdaxilə eləməyin. Xahiş edirəm, müdaxilə eləməyin. Canlı yayındasınız. Olsun da başa düşsün. Mənim canlı yayındasınız. Xahiş edirəm, müdaxilə eləməyin. Müdaxilə eləməyin. Xahiş edirəm. Müdaxilə eləməyin. Xahiş edirəm. Müdaxilə eləməyin. Xahiş edirəm.